Yine yer göy geyinip gara gelip gam gecesi. Yine yer göy geyinip gara gelip gam gecesi. Yetişib Hazreti Peygamber'e matem gecesi. Her ilin evveli beyatdi Muharrem gecesi. Qara pərçəmdən öpüb and içəri, ya Zəhra. Biz Hüseynə görə canman keçəri, ya Zəhra. Yenə başlandı əza, qəmlər ürək dağlayacaq. Yığışıb dəstə cavan, başa qəra bağlayacaq. Salacaq yada Hüseynin qəmini ağlayacaq. Bilirik göz yaşına müştərisən, ya Zəhra. Sən bütün şiələrin madərisən, ya Zəhra. Ağamın adına qurban, adı izzətdir bizə. O mübarək adı şəxsiyyəti nemətdir bizə. Doymuruq kərb-ü bəladən, ora cənnətdir bizə. Qoymarıq boşqala şahın hərəmin, ya Zəhra. Tarıq başımız üstə ələmin, ya Zəhra. Qara pərçəmlər əsən vəxti xiyabanlarda, həyacan nəbzi vurur pak süd əmən canlarda. Bəşərə məktəbi qeyrətdi Hüseyn, ya Zəhra. Bizə qeyrət nədir öyrətdi Hüseyn, ya Zəhra. Ağamın verdiyi qurbanlarına and olsun. O mütəhhər tökülən qanlarına and olsun. Bir kəfən dəfn olunan canlarına and olsun. Hər mühərrəm qara köynək giyəri, ya Zəhra. Dediyin hər sözünə can diyəri, ya Zəhra. Əliyəsğər balanın qundağına and olsun. Qan dolu Kərbəla torpağına and olsun. Ağamın qana batan bayrağına and olsun. Bakıda dinimizin səngəri, ya Zəhra. Biz Əbəlfəz ağanın əskəri, ya Zəhra.